Tural, Səda, Aranjima, Murad, Əlizadə. Məni elə bil tanımırsan, başqa bir insan olursan, salam da vermirsən axı, niyə mənə düşmən olursan? Ekskluziv olaraq İlor WS-də. Sevirəm deyərək niyə aldatdım məni, nəfsinə istəyilərlə sattım məni, sənən çətin günlərdə attım məni, bəlkə də peşman olmuşsan, bəlkə də peşman olmuşsan, bəlkə də peşman olmuşsan, bəlkə də peşman olmuşsan. Məni elə bil tanımırsan, başqa bir insan olmuşsan, salam da vermirsən axı, niyə mənə düşman olmuşsan. Məni elə bil tanımırsan, başqa bir Fərid Azəri təqdim edir.